P yaşıl renkli qövsün mərkəzi nöqtəsidir. Deməli, bu P nöqtəsidir. P bucağı 0,4 radiandır və radius 5 vahidə bərabərdir. Yəni, radius bu məsafədir. Yaşıl rəngli qövsün uzunluğunu tapın. Bunu başa düşmək üçün gəlin belə düşünək. Fərz edək ki, P bu böyük çevrənin mərkəzidir. Bu qövsə uyğun olan bucaqda 0,4 radiandır. Bunu həll etmək üçün əslində videonu dayandırıb özünüz tapmağa çalışsanız yaxşı olar. Verilənlərə əsasən bu qövsün uzunluğu nəyə bərabərdir? İlk olaraq biz radianın nə olduğuna baxmalıyıq. Belə ki, bu bucağa söykənən yaşıl qövsün uzunluğu radius vur 0,4 olacaq. Yəni ki, əgər bu bucaq 0,4 radiandırsa, o zaman ona söykənən qövsün uzunluğu 0,4 vur radius olacaq. Elə isə gəlin bunu yazaq. 0,4 vur radius. Bəli, bunu yazdıq. Buradan deyə bilərik ki, radius nəyə bərabərdirsə, onu 0,4-ə vurub qövsün uzunluğunu tapırıq. Biz bilirik ki, bu çevrənin radiusu 5-ə bərabərdir. Elə isə bu bərabər olacaq 0,4 radius vur 5. Radius 5 vahidə bərabərdir. Elə isə bunu belə yazacağım. 5 vahid böl radius. Radiuslar ixtisar olunur. Sonda isə bizə nə qalır? 0,4 vur 5. 2-dir. Deməli, bu 2-yə bərabərdir. Yenidən baxmalı olsaq, əgər mərkəzi bucaq radianla verilibsə, ona söykənən qövsün uzunluğu həmin bucaq vur radius olacaq. Bu misalda da radius 5 vahid idi. Elə isə qövsün uzunluğu 0,4 vur 5 vahid, yəni 2 vahid olacaq.